Edək ki, maliyyə böhranının 2009-cu ilin iyununda başa çatmasından bəri FED faiz dərəcəsi ilə bağlı qərarları qəbul edən açıq bazar əməliyyatları üzrə Federal Komitənin 135 iclasını keçirib. Onlardan yalnız 4-ündə qeyri-müəyyənlik səviyyəsi bu qədər yüksək olub və bazar iclasdan əvvəlki günlərdə mümkün qərarın ehtimalını 33-66% intervalında qiymətləndirib. Hal-hazırki vəziyyət üçün, yəni geosiyasi gərginlik, tariflərin çoxluğu, inflyasiyanın yüksək olmasını nəzərə alaraq deyə bilərəm ki, FED faiz dərəcələrini yüksəkdə, yəni 3,50-3,75 faiz dərəcələrində saxlayacaqdır. Bunu iqtisadi hawkish-hold termininə əsaslanaraq hərəkət eləyə bilər. Negativ halda isə faiz dərəcələri daha da yüksəldilməlidir. Çünki hal-hazırki devirdə faiz dərəcələri yüksəkdə saxlanılmalıdır ki, inflyasiyanın qarşısı alınsın. Ekspertlərin sözlərinə görə faiz dərəcəsinin bu həftə artırılması sentyabr ayına dək gözlənilmədən daha güclü təsir göstərə bilərdi. Belə bir qərar bazarın FED-in inflyasiyaya necə reaksiya verdiyi barədə təsəvvürünü dəyişərdi. Faiz dərəcələrinin yüksəkdə saxlanılması və yaxud da ki, daha da yüksəldilməsinin bazarlara neqativ və pozitiv təsirləri ola biləcək. Neqativ təsirləri birbaşa olaraq S&P-nin plus 0,25-dən minus 0,5-ə qədər enməsinə gətirib çıxara bilər. Pozitiv təsirləri qulağı bir qədər qəribə səslənsə də, bunun bu bazara pozitiv təsirləri də ola bilər. Bu ondan ibarətdir ki, əgər faiz dərəcələri yüksəldilərsə, birbaşa olaraq dolların dəyəri də yüksəlmiş olur. Bu digər investorları USD dolları ilə Amerika Birləşmiş Ştatları dollarını investisiyalar yatırmağa, investorlar bura cəlb etməyə gətirib çıxara bilər və həmçinin də Amerika Birləşmiş Ştatları dollarının digər valyutalar qarşısında dəyərini daha da yüksəldəcək. Gözlənilməz faiz artımı yalnız Mərkəzi Banka etimada deyil, biznesin və işçilərin davranışına da təsir göstərə bilərdi. Şirkətlər qiymətləri artırarkən daha ehtiyatlı davrana, əməkdaşlar isə inflyasiya möhkəmlənməmişdən əvvəl əmək haqqı artımı ilə bağlı tələblərində daha təmkinli olmağa çalışarlar. Belə bir senaridə FED-in sonradan pul kredit siyasətini daha az sərtləşdirməsinə ehtiyac qalar. Elnurə Hüseynli, Röyə Bənənyarlı, ASTV İqtisadiyyat.